Astafa rayonunda 80 yaşlı kişi yanı xəsarətləri ilə yerləşdirildiyi xəstəxanada dünyasını dəyişib. Kimsəsiz olan Sabir İsmailov bir ay əvvəl rayonun Qırılı kəndində Əşrəf Məhərrəmova məxsus evin yardımçı tikilisində yaşadığı zaman sərxoş vəziyyətdə evi yandırıb, özü də müxtəlif bədən xəsarətləri alıb. Onun hadisədən sonra xəstəxanada tibbi yardım alıb almadığı haqda məlumat olmasa da, kimsəsiz olan ağıl kişi yaralı halda küçədə yaşayıb. Son günlər Sabir İsmailovun vəziyyəti tam ağırlaşıb və günlərlə ağır vəziyyətdə küçədə qalıb. Ötən gün isə onun səhhəti daha da ağırlaşıb və təcili tibbi yardım avtomobili ilə Ağstafa rayon mərkəzi xəstəxanasına aparılıb. Lakin yaralı ağır vəziyyətdə olduğundan onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Space Ağstafa.